27 il ermənilərin istismar etdiyi Cəbrayılın əkin sahələri artıq 4 aydır ki işğaldan azad edilib. Münbit torpaqlara malik olan Cəbrayılın əkin sahələrindən bir çox hissəsi də Sultanlı kəndinin ərazisində yerləşir. Araz boyu ərazini əhatə edən bu yerlər əvvəlki kimi yenidən bol məhsul verəcək. Cəbrayılın münbit torpaqları yenidən becərilməklə kənd təsərrüfatı sahəsinin daha da dirənçlənməsinə imkan yaradacaq. Tarixi Azərbaycan torpaqları olan bu yerlər Kiçik Qafqaz dağlarının cənub-şərqində Gəyən düzü və Qarabağ silsiləsini əhatə edir. Rayon ərazisi əsasən dağ ətəyi və düzənliklərdən ibarətdir. Məhsuldar torpaqlar isə araz boyu sahələrdə yerləşir. Ümumilikdə əkinə yararlı 58585 hektar Cəbrayılın torpaq sahəsi mövcuddur. Əkin sahələri suvarma sistemləri ilə suvarılan və dəmiyyə torpaqlarından ibarət olub, iki böyük su kanalı ilə Teymur Quliyev və Maralyan kanalları ilə suvarılırdı. Bundan başqa Cəbrayılın kəhrizləri əkinçiliyin inkişafı üçün təkan olub. Rayon sakini Hidayət Səfərli söyləyir ki, bu yerlər tünd şabalıdı torpaqlar olduğu üçün əkinçiliyin müxtəlif növləri üçün əlverişli hesab edilir. Ümumiyyətlə, mənim üçün çox həyəcanlandırıcı anlardır, həyəcanlı anlardır. Təbii ki, yol boyu gəlirəm, yol kənarları yaşıllıqla, ağaçlarla əhatə olunmuş bir vəziyyətdir. İndi mən onları görmürəm. Əkin sahələrimizdir, tutbağlarımızdır, meşə zolaqlarımızdır, onlar dağıdılıbdır. Mən bir məsələn deyim ki, Cəbrayıl həm də meşə örtüyü ilə zəngin olan bir rayon olubdur. 58585 hektar bizim əkin sahəmiz olubdur. Hazırda biz dayandığımız yer Sultanlı kəndidir. Bura araz boyu düzənlik adlanır. Və elə Cəbrayıl rayon kənd təsərrüfatının ən çox da inkişaf elədiyi sahələr bax bu araz boyu düzənliklərdir. Bura məhsuldar torpaqlardır. Siz diqqətlə baxsanız, burada torpaqlar tünd şabalıdır, rəhli torpaqlardır. Yəni, kənd təsərrüfatı üçün yararlı olan torpaqlardır, məhsuldar torpaqlardır. Və işğaldan əvvəl Cəbrayıl həm heyvandarlıqla, həm üzümçülüklə, deməli, baramaçılıqla məşğul olan bir rayon olubdur. Hətta işğaldan əvvəl Cəbrayıl 60 min ton üzüm istehsal edən rayon olubdur. Və üzümün ilkin emalı müəssisələri olub Cəbrayılın müxtəlif yerlərində və əhali demoloji kət təsərrüfatı ilə məşğul olmaqla öz həyat şəraitini qurubdur. Bu kənd təkcə Cəbrayılda deyil, Respublikada tanınan kəndlərimizdən biri olub, böyük akademik Tofiq Hacıyevin kəndi olub. Bir çox alimlərin adını çəkmək olar ki, bu kənddə böyüyüb boya başa çatıb. Azərbaycan elminə, mədəniyyətinə böyük töhfə olub. Lalə Əliyeva, Aydın Yavərzadə, Dünya TV.